Və həmçinin qohumluq əlaqələrini, qohumluq əlaqələrini uşaqlara başlamaq lazımdır. Baba, nənə, əmi, dayı, bibi, xala və s. birinci ən yaxınlardan. Yəni bunların hörmətini qoruyub saxlamaq lazımdır. Və həmçinin qonşuların haqları, müəllimin haqqı, dostun haqqı, böyüyün haqqı. Bunlar hamısını uşaq vaxtından olaraq baş salmaq lazımdır. Və həmçinin ictimai yerlərdə özlərini aparma qaydaları, insana içərisində yemək yemə qaydaları, ədəbləri, salamın ədəbləri, icazə ədəbləri, məclislərdə olan ədəblər, danışmağın ədəbi və s. Bu şeyləri mütləq uşaqlara öyrətmək lazımdır. Bir pislik görərkən, bir mülkər görərkən, bir günah görərkən ona gözəl bir şəkildə yəni inkar eləmək lazımdır. Və həmçinin insanlara yaxşı şeylərə əmr etmək lazımdır, yaxşı şeyləri öyrətmək lazımdır. Hər hansı bir münkəri görəndə onun pis bir şey olduğunu bildirməkdən utanmasınlar, çəkinməsinlər, qorxmasınlar. Və həmçinin uşaqları, yaddaşlar çalışıb yaxşı məktəblərə yəni yerləşdirmək lazımdır. Yaxşı dostlarla onları qarşılaşdırmaq lazımdır və burada yardımlaşmaq lazımdır. Yəni əgər tutaq ki, yaxşı məktəb tapdın, yerləşdirdin və ya yaxşı onun sinif yoldaşları var və onlarla da əlaqə qurub yardımlaşmaq lazımdır ki, sənin uşağının tərbiyəsinə yəni pis təsir etməsin. Və həmçinin uşaqlarda, qardaşlar, bax xüsusi şeylərdən biri özgüvən. Uşaqlarda özgüvən yaratmaq lazımdır. Məsəl üçün, baxırsan ki, bəzi vaxt ən xırda bir şeyləri belə uşaqları özlərini eləməyinə icazə vermirlər. Yox, sən başarmasan, gətir mən eləyim. Gözlə eləmə. Bir dəqiqə sən alır. Uşaq eləyir ya. Halbuki bacarır, bitirir. Alır əlindən ki, yox, mən eləyəcəm. Sən eləyənməzsən. Sən bacarmazsan. Sən qoy ata bunu. Ona görə baxırsan ki, gəlir, acı məsələn uşaq böyüyür, məktəbi doktor, bir dənə mismarı vura bilmir çəkisinə, məsəl üçün. Və ya bir dənə şeyi götürüb kəsə bilmir. Və ya məsəl üçün nəyisə bir dənə şurubla, bir atfyorka ilə bir şeyi bağlayıb aça bilmir. Yəni, şübhəsiz ki, yəni burada təhlükəsiz işlərdən gedir söhbət. Yəni, məsəl üçün, elektrikdir və s. belə şeylərdən getmir. Yəni, elə adi bir işlər var ki, yox sən eləyənməzsən. Yox, bala, qoy atan eləsin. Yox, özgüvən olsun. Bu nə olacaq? Necə sən bunu? Nə vaxt öyrənəcək yaxşı bu şeyləri? Yavaş-yavaş uşaq vaxtından bu şeyləri yavaş-yavaş alışdırmaq lazımdır. Özünün bacara biləcəyi şeylərdən gedir söhbət. Yəni bunun üçün lazım uşaqda müəyyən bir özgüvən, müəyyən bir şücaət, səmimilik, bu şeylər öyrətmək lazımdır ki, qoy uşaq bacarsın. Və yaxud da məsəl üçün nəsə bir pul xərcləmək məsələsində, tutaq, nəsə almaq, satmaq. Nə olsun ki, balaca uşaqdır. Ona məsələn öyrətmək lazımdır ki, nəsə bir şey, məsələn 20 qəpiyi verib, sən bunu qarşılığında tutaq ki, bir dənə nəsə bir kek ala bilərsən. Məsəl üçün, bunu ona öyrətmək lazımdır uşaq vaxtından ki, yəni və yaxud da ki, istəyirsə alsın, əgər onun dininə, səhhətinə, zeynə zərərli bir şey deyilsə, bu şeylərdə də yəni uşaqları sıxmaq olmaz. Və həmçinin uşaqlara müəyyən bir məsuliyyətlər yükləmək. Özlərinin qaldıra biləcəkləri, özlərinin təhammül edə biləcəkləri müəyyən bir kiçik məsuliyyətlər. Məsəl üçün əmanət tutaq ki, verirsən ki, bunu apar filan kəsə ver, məsələn əmiyə ver, apar babaya ver, apar onu və yaxud da get filan kəsdən gətir. Özünlə nəzərə deyirsən də, yəni başı boş buraxmır. Baxırsan, görürüm onu necə yerinə yetirir. Məsəl üçün, həmən o məsuliyyəti dərk elətdirirsən ona. Böyüdükcə, onun yaşına uyğun bu şeyləri sən ona nə eləməlisən, öyrətməlisən. Və həmçinin onun rəyi ilə maraqlanmalısan. Görürüm, o nə fikirləşir bu haqda. Bax, mərk kiçikdir, sən ondan məşvərət eləməyə, yəni ki, səy göstərməlisən ki, yəni o özünü bir fərd kimi artıq hiss eləsin ki, yəni, bax, atam mənlə məsləhətləşir, mənə nəsə almaq istəyir, amma mənim rəyimi soruşur. Bax, səncə hansı yaxşı olar, hansını alsaq qəşəng olar və yaxud da hansını eləsək, bunu mu götürək, bunu mu götürək, bunu mu edək, bunu mu edək. Yəni, uşaqla nəyəsə bir şeyləri məşvərət eləmək, xüsusilə də onun öz işlərinə dair. Onun özünə dairdirsə bir şeylər, onsuz da alırsan, tutaq ki, iki dənə seçim var, onunla məşvərətə, bu mu yaxşı olar, bu mu yaxşı olar, məsəl üçün, onun seçiminə biraz hörmət elə və məsəl üçün, ona bir fərd kimi özünə öz güvən yaratır onda. Və həmçinin uşaqlara, qardaşlar, fədakarlığı öyrətmək lazımdır, eqaistlikdən çəkindirmək lazımdır uşaqları. Yəni, uşaq vaxtından öyrətmək lazımdır ki, o, yəni ki, öz qardaşları, bacıları üçün, dostları üçün, qohumları üçün hər hansı bir fədakarlığı eləyə bilsin yəni. Yəni, nəsə bir, məsəl üçün,
ola bilər hədiyyə vermək olsun, nəsə bir yaxşılıq eləmək olsun və s. bu şeyləri öyrətmək lazımdır. Və həmçinin bunun qarşılığında əcir qazanacağını ona öyrətmək lazımdır ki, yəni bax, sən bu yaxşılığı edirsən, boşuna deyil də, Allah sənin bu mükafatını verəcək. Bunun əcri var sənin üçün. Və qəzəblənərkən qəzəblərinə hakim olmağı, idarə etmələrini öyrətmək lazımdır ki, hətta adət halına keçməsin. Bəzi uşaqlar da görsən, güya ki istənir, onu çırpır, bunu çırpır, sındırır, qırır, dağıdır, özünün məsəl üçün çırpır yerə, qapını çırpır, pəncərəni çırpır. Yəni bu adət halına alsa, indi qırılmır. Böyüyəndə çırpır, qapı çərçivəsindən çıxıb gedəcək o tərəfə. Yəni və yaxud da xaldeynə bir dənə təpik qoyacaq, uçacaq xaldeyn. Yəni sən bu şeyləri uşaq vaxtdan hiss eləyirsən də onda. Görürsən, bunda nəsə var da, yəni qanında, canında bir şeylər var yəni, qəzəblidir. Yəni çalışmaq lazımdır onu idarə eləmək. Yəni ki, nəyisə hisslənirsə elə çırpsın, dağıtsın, sındırsın, bu şeylərin qarşısını almaq lazımdır. Kiçik vaxtından ki, yəni qəzəbi adət halına çevirməsin. Qəzəb Allahın bizə verdiyi bir xüsusiyyətdir. Hamda var, uşaqda da var, böyükdə də var. Elə eləmək lazımdır ki, yəni bu qəzəbin səbəblərindən uzaq dursun. Yəni onu nə qəzəbləndirirsə, çalışmaq lazımdır öyrətmək ki, o şeylərdən uzaq dursun ki, hətta qəzəblənməsin. Və ya da qəzəblənərsə də da nəyisə sındırıb, qırıb, fəsad çıxartmasın, yəni idarə eləsin, adət halına salmasın. Və həmçinin qardaşlar gələcəyə uşağın məsəl üçün hər hansı bir şeylərdə hazırlığı. Məsəl üçün ola bilər ki, məktəbdə uşaq uğurlu olmasın, yaxşı oxuya bilməsin, dərslərindən məsəl üçün geri qalsın. Məsələn, bu o demək deyil ki, artıq o heç vaxt nəsə bir nailiyyət əldə eləyənməz, müvəffəqiyyətə nail ola bilməz. Yox. Yəni, məsəl üçün, ola bilər ki, oxumaq barəsində uşaqda nəsə bir gerilik var, onu başqa tərəfə yönətmək lazımdır. Mütləq ki, yəni, hansısa bir tərəfdən onun yəni, müvəffəqiyyət qazanacağı bir tərəf ola bilər, hansısa bir sənət sahəsi ola bilər, hansısa bir bacarıq ola bilər, ona yönətmək lazımdır. Yəni, hər şeyi uşağın sadəcə oxumağına, orada müvəffəq qazanmağına bağlamaq lazımdır. Yəni ki, oxuya bilmirsə, bəsə səndən adam olmaz. Yox, elə deyil. Olar. Niyə olmur ki? Sənətkar ola bilər, nəsə bir peşə sahibi ola bilər, düzdürmü? O qədər sahələr var ki. Yəni, uşağı bir tərəfli istiqamətləndirmək olmaz. Görürsən, oxumağında yaxşı deyil, hifzi yaxşı deyil, bəlkə əl qabiliyyəti var. Nəsə bir dərziliyi yaxşı başara bilər və yaxud da məsəl üçün hansısa bir sənətkarlığı başara bilər məsəl üçün istiqamətini vermək lazımdır. Hətta o kiçik vaxtlardan hiss olunur da yəni. Və həmçinin qardaşlar uşağı müəyyən bir özünün qaldıra biləcək dərəcədə müəyyən bir çətinliyə də hazırlamaq lazımdır. Yəni uşağı nemətlərə boğmaq, nə istəyirsə almaq. Yəni biz elə fikirləşirik ki, biz uşaqlarımıza yaxşılıq edirik. İstəyirik ki, nə istəyirlərsə alaq. Amma əslində bu uşaqlara yəni ki, zərərlidir yəni bu cür davranmaq. Nəyi istəyirlərsə onlara almaq onlar üçün yəni yaxşılıq deyil. Əslində sən ona nədir? Pisliyə eləmiş olursan. Ona görə bu şeydə də orta məqamı tutmaq lazım. Nə məhrum eləmək lazım deyil hər şeydən. Nə də ki, nemətlərə boğmaq lazım. Yəni, nə əlini nəyə qoydu, ata alır. İndi bəziləri, məsəl üçün, imkansızlıqdan onsuz da eləyə bilmir. Bəziləri isə imkan boldu. Uşaq nəyə barmağını qoyur, alır. Heç lazımlı oldu, olmadı. Heç uşaq bəlkə də onu bir dəfə də oynatmayacaq. Və ya da bir dəfə kimi elə-belə uşaqdır da rəngli bir şeylər görən kimi xoşuna gəlir. Deyir ki, onu da istəyirəm, bunu da istəyirəm, bunu da istəyirəm, onu da istəyirəm. Sən valideynsən, yəni o şeyləri də idarə eləməlisən. Zərurət varsa, lazımdırsa, uşağın bir xeyrini olan şeylərdən al. Amma yoxsa uşağın hər istədiyini alsan da ona yaxşılıq eləmiş olmayacaqsan, əksinə pisliyə eləyəcəksən. Və həmçinin uşağı kör-körənə təqlid eləməkdən çəkindirmək lazım, yəni istənilən bir məsələdə. Nəyisə eləyirsə, çalışmaq lazım, başa salmaq, niyə bunu eləmək lazımdır, nə üçün eləyirsən? Elə, bax, belə lazımdır deyib, elə-belə elək ki, kör təqlidə uşaq vaxtdan öyrətmək olmaz ki, yəni, bax, mən nə deyirəmsə onu dərhal elə, heç sual da vermə. Heç, yəni ki, səbəbini də öyrənmə, heç nəyə soruşma yəni. Sadəcə elə, bu cür yox. Kör təqlidə öyrətmək olmaz. Yəni, uşaq bilsin ki, niyə görə olmaz. Və yaxud da ki, etmək lazım, niyə görə etmək lazımdır. Onun başa düşəcəyi bir təqlidə. Elə şey var ki, o heç başa düşə bilməz, o başqa məsələ. Amma başa düşə biləcəyi bir şeydirsə, anlaya biləcəyi bir şeydirsə, yaşına uyğun bir şəkildə öyrətmək lazımdır. Və uşaqların boş vaxtı bol olur. Və həmin o bol vaxtı onların faydasını, onların şeylərini doldurmaq lazımdır. Və həmçinin yaxşı dostlar. Baxmaq lazımdır ki, uşaqları oynayarkən, yoldaşlıq edərkən, mütləq yaxşı dostlar seçmək lazımdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin və salih sələflərin sirasından, həyatından nümunələr çəkmək lazımdır. Uşaqları
öz yaşlarına uygun bir şekilde müəyyən şəri elmləri öyrətmək lazımdır, öz yaşlarına uygun. Və həmçinin qardaşlar, çox belə deyək ki, boşluq bu buraxılan bir şeylərdən biri həddi-buluğ əlamətləridir, həddi-buluğ hallarını uşaqlara öyrətməmək. Yəni bunları uşaqlara öyrətmək lazımdır. Yəni məsələn, atalar oğlan uşaqlarına, analar qız uşaqlarına bu əlamətləri öyrətməlidirlər. Artıq həddi-buluğa çatan vaxtlarda onlara öyrətmək lazımdır ki, yəni bu əlamətləri bilsinlər və xəta eləməsinlər yəni. Və həmçinin İslam mədəniyyətini, İslamın gözəlliklərini onlara təlqin etmək lazımdır. Ki hətta yəni başqa şey axtarmasınlar, gözəlliyi başqa yerlərdə axtarmasınlar. Vaxtlarını doğru düzgün bir şəkildə idarə etməyi öyrətmək lazımdır. Vaxtlarını qorumağı, düzgün tərtib etməyi. Və bu şeylərdə də şübhəsiz ki, tədərrüsdür. Yəni tədricən, yəni kiçik yaşlarından başlayaraq artıq böyüyənə kimi bu şeyləri onlarda formalaşdırmaq lazımdır. Və inşallah bununla bugünlük kifayətlənirik, qardaşlar. Allahdan dəyərəm ki, bizlərə işləyib faydalanan etsin. Allah subhanahu teala bizlərə salih zürriyyət nəsib etsin. Onları tərbiyəsini Quran və sünnətə uyğun bir şəkildə etməyi bizlərə nəsib etsin. Subhanəkə Allahümə həmdik. Əşhədu ən lə iləhə illə ənt. Əstəğfiruka və ətubu ilək.